Dostlar, bugünkü videoda pandemi ilə əlaqədar Green Card qayırları üçün yenilənmiş qaydadan danışmaq istəyirəm. Hansı ki, bu artıq oktyabr ayının 1-dən qüvvəyə minəcək bütün Green Card qayırları üçün, bütün ölkələrin vətəndaşlarına tələb olunan COVID vaksinidir. Yəni, vaksin pasportu olmalıdır. Bunu ilk öncə, mövzuya keçmədən öncə qeyd edeyim ki, Amerikada İmmigrasiya vizası veren əsas orqan USCIS'dir, yəni ki, İmmigrasiya ofisi. İkincisi isə CDC'dir, yəni Amerikanın Səhiyyə Təşkilatı, bir növ təbibi deyil. Bunlar bilgi işləyirlər və Green Card qalibi olanlar artıq bilirlər, olmayanlar üçün də məlumat verim. Green Card qalibisinizsə, siz Amerikanın Azərbaycandakı nümayəndəliyi olan SOS klinikasına gedirsiniz və SOS klinikasından siz arayış alırsınız ki, hə, mən sağlamam, bütün peyvəndlərim olub. Onlar da orada qol çəkirlər, olmayan peyvəndləri vururlar, hansı ki Amerikada müəyyən, yəni 30 yaşı varsa, 30 yaşınıza görə müəyyən peyvəndlər vurulmalıdır. Yəni bugünə kimi deyək ki, vurduğunuz peyvəndlər olmalıdır. Əgər yoxsunuzsa, həmin sizin yəni arxivinizdən, yəni həkim lokal belə deyək, yerli poliklinikadan, xəstəxanadan aldığınız arayışda həmin peyvənd yoxdursa, onu sizdən pul qarşılığında SOS klinikasında vururlar və onlar səfirliyə verəcəyi arayışa yazırlar ki, bu adamın filan peyvəndi yox idi, vurduq və bu da bunun bütün peyvəndlərinin olmuş şəkli artıq vizaya hazırdır. Ona görə də viza sizə həmin müddətdən sayılır. Yəni viza verilsə belə, verilməsə də 6 ay, yəni 6 ay müddət sayılır o SOS klinikasının verdiyi müddət və sizin vizanız bir ay sonra verilsə belə həmin bir ay əvvəldən hesablanır sizin müddətiniz. Yəni, iki dənə əsas orqandır. Ən əsası təbii ki, USCIS-dir, İmmigrasiya ofisi. İkincisi də səhiyyə təşkilatı. Bunlar səhiyyəyə daha çox önəm verdiyi üçün bunu tələb edirlər. Biz Azərbaycanda öz arayışlarını Amerikanın Azərbaycandakı nümayəndəliyi olan, xəstəxanası, hospitalı olan SOS klinikasına aparacaq. Onlar arayışını özlərinin I-69 deyilən bir arayış, I-69 deyilən bir arayışlar var. Onun arasına qoyub göndərəcəklər səfirliyə. Yəni sizdən verəcəklər, sizə verəcəklər, siz aparacaqsınız səfirliyə. Dediyim kimi, Amerikada iki təşkilatdır əsas immigrasiya vizası, yəni immigrasiya prosesində iştirak edən, amma son nəticəni USCIS verdiyi üçün USCIS-in də bəzi istisnaları var. Bu peyvənd olunmadan da ala bilərsiniz. Birincisi 12 yaşından aşağısınızsa, hal-hazırda Amerikada 12 yaşından aşağı şəxslara, yəni uşaqlara da yedir. Peyvənd vurulmadığı üçün bunlar da immigrantlardan da tələb eləmirlər. İkincisi, əgər sizin birinci dozu qəbul elədikdən sonra vəziyyətiniz pisləşibsə, kənar effektləri çoxalıbsa, kənar effektləri olubsa, sizdən COVID peyvəndi tələb eləmirlər. Ancaq arayış tələb eləyirlər ki, sizdən ki, gətirəsiniz arayışları, yəni, vəziyyətinizin pisləşməsi haqqında, ikinci peyvəndi qəbul eləyə bilmədiyiniz haqqında arayışı verirsiniz SOS klinikasına, öz xəstəxanadan aldığınız arayışı və SOS klinikası özü oraya I-69 formuna əlavə eləyib göndərir səfirliyə. Üçüncüsü, sizin əgər dini inancınız və ya hər hansı bir əxlaqi inancınız, dininiz qoymursa ki, COVID vaksinasiyası vurdurarsınız. Yəni olur. Azərbaycanda mən bildiyim qədər elə bir inanc yoxdur. Dini olaraq da və ya hər hansı bir inancı olaraq da, yəni İslam dini, Xristian dini, Yahudilik, başqa dinləri bilmirəm Azərbaycanda, amma buddizm falan, buddizm din deyil, inancdır. Yəni icazə vermirsə, yəni peyvəndi yox sayırsa, hə, onlar bunun üçün həmin dini qurumun məhsul şəxsindən siz arayış alırsınız. Mənim inancım qoymur peyvənd vurdurmağa və mən peyvənd vurdura bilmərəm. Ona görə də siz SOS klinikasına arayış götürürsünüz, onları da səfirliyə verirlər. Ən sonda yenə də səfirlik qərar verir ki, sizə viza verilsin ya yox. Və daha bir istisna var ki, hansı ki siz yaşadığınız bölgədə peyvənd çatışmazlığı varsa, hər hansı bir kiçik şəhərdə yaşayırsınız, kiçik tanda yaşayırsınız, uzaqar yerdə yaşayırsınız, və hər hansı bir yerdə yaşayırsınız. Məncə bu Azərbaycana aid olmaz, çünki Azərbaycanda artıq peyvəndlər var. Yəni bunu istisna kimi göstərmək mümkün deyil. Artıqlamasından peyvənd var Azərbaycanda. Amma yəni bu nəzərə alın ki, bu qanun qayda ümumi ölkələr üçündür, bütün dünya ölkələri üçündür və bu bəzi ölkələrdə ola bilər ki, peyvənd çatışmazlığı ola bilər. Yəni, əgər sizdə peyvənd çatışmazlığı varsa, siz yenə də arayış alırsınız, arayışı götürürsünüz klinikaya, SOS klinikasına və səfirliyə, onlar sizə viza verirlər. Yəni, bu halda viza verin, yəni, atqaz eləmirlər. Amma ən sonda siz
özünüz istəmirsinizsə, yəni hər şey var, 12 yaşından da yuxarısınız, dini inancınızda heç bir şey qadağa qoymur, birinci dozda vursanız, ikinci dozda vursanız sağlamsınız, yəni peyvənd var, peyvənd çatışmamazlığı da deyilən bir problem yoxdur, ancaq siz özünüz istəmirsiniz ki, peyvənd vurdurasınız, bu zaman siz ora SOS klinikasında həmin formu dolduranda deyirsiniz ki, istəmirəm, yox. Və onlar yenə də sizə sənədlərinizi verirlər, səfirliyə gedirsiniz, səfirlik qərar verir. Səfirlik sizə viza verə də bilər, verməyə də bilər, amma viza alma ehtimalı çox azdır bu nəticələrlə, yəni bu sizin peyvəndsiz getməyinizlə. Bu yeni qaydalar idi, hansı ki, oktyabr ayının birindən artıq qüvvəyə minəcək Green Card qalibləri üçün. Bu arada 2022 Green Card qaliblərini təbrik edirəm, çox pis dövrana düşüb, doğrudan çətindir, vəziyyət doğrudan kritikdir, həm belə, həm elə. Bilmək olmur, yəni hansı yol yaxşıdır. Ancaq çalışın, vizanızı alın, vizanı peyvəndə görə itirməyə dəyməz. Yeni videoların gəlməyini istəyirsinizsə, biraz motivasiyanı qaldırmaq üçün videoları bayana paylaşa bilərsiniz. Baxış sayı artarsa, mən də yeni videolar çəkəcəm. Çalışıram çəkim. Ümumiyyətlə, Green Card mövzusu olduqca, yəni yeni update olduqca artıq çəkməliyəm. Çünki mən bu video çəkməyə o mövzuda başlamışam. Yəni maşın videosu da çəkirəm yenə də. Digər videoları da çəkəcəm. Yavaş-yavaş başlayıram. Biraz tənbəlləşmişdim, çox tənbəlləşmişdim. Çox, mənim üçün çox asan bir şeydir əslində. Həm videonu çəkmək, həm düzəltmək. Amma biraz tənbəlləşmişəm. Divandan durmaq istəmirəm. Yəni o qədər tənbələm. Amma artıq biraz hərəkət eləmək vaxtıdır. Artıq sizin üçün yeni videolar çəkmək vaxtıdır. Xoşunuza gələn, yəni bilmək istədiyiniz mövzuları koment bölümünə yazın, rəylərə yazın. Mən də çalışıb həmin sahədə araşdırıb sizin üçün videolar çəkəcəm. Təşəkkürlər, çox sağ olun, sağlam qalın, özünüzə yaxşı baxın.